Biri var idi, biri yox idi. Qara bir qarğa var idi. Bu qarğa yaşıl bir çöllükdə uçub ətrafı tamaşa edirdi. Biraz uçduqdan sonra dincəlmək üçün yaxınlıqdakı hündür ağacın budağına qondu. Orada əyləşib yaşıl mənzərəni seyr edirdi. Qarğa uzaqdan əlində toru ilə gələn bir ovçu gördü. O özü üçün narahat olmadı. Çünki təhlükə və xətər hər zaman dəyərli, faydalı olanlar üçün olur. Göyərçin, ceyran və bu kimi faydalı heyvanlar varsa, ovçular qarğa kimi quşları tutmağa tamah salmazlar. Elə belə də oldu. Ovçu heç qarğaya baxmadan gəlib keçdi. Kənarda öz torunu qurub, ətrafına buğdadan, arpadan səpdi. Özü də kölgəlik bir yerə gedib yatdı. Qarğa gördü ki, bir dəstə göyərçin dəstə-dəstə gəlirlər. Göyərçinlər bir-birləri ilə oynaya-oynaya yerə yaxınlaşırdılar. Birdən aşağıda buğda dənlərini gördülər. Tez düşüb dənləri yemək istədilər. Bu göyərçinlərin başçısı təcrübəli və ağıllı idi. O yoldaşlarına dedi, tələsməyin, biraz səbr edin. Əvvəl görək ətrafda bir təhlükə yoxdur, sonra inərik. Göyərçinlər dedi, biz çox acıq, tələsib dənləri yeməsək, başqaları bizdən tez çatıb yiyə bilərlər. Bura kimsəsiz çöllükdür, heç bir təhlükə olmaz. Beləliklə hamısı birgə aşağı indilər. Buğdalara çatan kimi hamısı birlikdə tora düşdülər. Onlar bu vəziyyətdən çox narahat oldular. Hamısı da torun içində o yan, bu yana çırpınmağa başladılar. Nə qədər çırpındılarsa, çıxa bilmədilər. Uzaqda yuxuya gedən ovçu, göyərçinlərin səsini eşidib oyandı. Sevinə-sevinə yerindən qalxıb, tora tərəf addımladı. Qarğa da kənardan ağacın budağında oturub, tamaşa edirdi. Göyərçinlərin başçısı yoldaşlarına dedi, uşaqlar, qulaq asın, çox tələsdiniz. Amma indi vaxt itirmək olmaz. Ovçu bizə tərəf yaxınlaşır. Biraz da vaxt itirsək, artıq çox gec olacaq. Buna görə hər özünü fikirləşməməlidir. Gəlin bir olaq, əgər aramızda birlik yaratsaq, o zaman xilas ola bilərik. Göyərçinlər dedi, sən nə desən, biz razı, de edək. Başçıları dedi, gəlin nə qədər ki ovçu bizi çatmayıb, hamımız bir istiqamətdə uçaq və toru bir yerdə özümüzlə qaldıraq. Əsas odur ki, ovçunun əlindən xilas olaq. Sonra tordan çıxmağın yolunu deyərəm. Göyərçinlər razı oldular. Hamılıqla bir istiqamətdə hərəkət edib, toru özləri ilə havaya qaldırdılar. Ovçu da bunların dalınca qaçıb, yorulur, düşməklərini gözləyirdi. Ovçu nə qədər bərk qaçırsa, quşlar da bir o qədər var gücləri ilə uçurdular. Qarğa da oturub baş verənlərə tamaşa edirdi. Heç vaxt quşlardan belə zirəklik görmədiyi üçün həm heyran qalmış, həm də xoşuna gəlmişdi. Buna görə qarğa da onların ardınca uçub, olub bitənləri sonunacan görmək istəyirdi. Göyərçinlər artıq bir neçə müddət idi uçurdular. Birdən başçıları onlara dedi, uşaqlar, nə qədər ki ovçu bizi görür, əl çəkən deyil. Bu gedişlə çox uça bilməyəcəyik. Yorulub taqətdən düşəcəyik. Gəlin yaxınlıqdakı kəndə tərəf uçaq. Orada hündür divarlar var. Divarların arasında gözdən itərik. Ovçu bizi gözdən itirsə, namüd olub əl çəkəcək. Beləliklə, göyərçinlər kəndin divarları tərəfə üst tutdular. Divarların arxasında gözdən itən kimi ovçu məyus olub dayandı. Yorulub əldən düşmüş ovçu kör peşman geri qayıtdı. Göyərçinlər başçılarına dedilər, yaxşı, bəs indi bu tordan necə xilas olacağıq? Başçıları dedi, bu artıq bizlik deyil. Gərək kimsə bizə kömək etsin. Mənim bu yaxınlarda yaşayan
bir siçan dostum var. Onun adı Zirəydir. Biz uzun müddət bir yerdə yaşamışıq. Çox yaxşı qonşu olmuşuq. Mənim ona çox yaxşılığım deyib. Cəmaatla yaxşı rəftar etmək bu çətin günlər üçün faydalıdır. Dostlar belə çətin günlərdə tanınır. Beləliklə, quşlar siçanın yuvası olan xarabalıqda yerə indilər. Göyərçinlərin başçısı siçana köməyə səslədi. Siçan yuvasından çıxanda gördüyü mənzərədən təəccübləndi. Köhnə qonşusunu görüb dedi, Ay mənim mehriban dostum, sən təcrübəli, ağıllı bir quşsan. Necə oldu ki, bu tora düşmüsən? Göyərçin dedi, Əvvəl burada dənlərinə olan tamah, bir də tərəsib səbirsizlik etməyimiz. Sonrası da ki, bu dünyada yaxşı pis macəralar çox olur. Aqil o kəsdir ki, heç vaxt ümitsiz olmasın. İndi bu söhbətlərin yeri deyil. Tez yoldaşlarımı bu tordan xilas elə. Sıçan cəhd torun iplərini balaca iti dişləri ilə kəmirməyə başladı. Birinci dostunun ipindən başladığı üçün göyərçin ona dedi. Əziz dostum, əvvəl dostlarımın iplərinin düyünlərini aç. Sıçan dedi. Darıxma, onları da açacam. Məgər sən öz canını çox istəmirsən? Sən mənim dostumsan. Mən səndən çox yaxşılıqlar görmüşəm. Ona görə də istəyirəm, birinci səni azad edim. Göyərçin dedi. Bu qədər vəfalı olduğun üçün çox sağ ol dostum. Elə buna görə də istəyirəm, birinci onları xilas edəsən. Çünki bilirəm, yorulub əldən düşsən belə, məni burada qoymağa razı olmazsan. Bir də ki, bu yoldaşlarım olmasaydı və mənim sözümə qulaq asıb aramızda birlik yaratmasaydılar, ovçunun əlindən xilas ola bilməzdim. Bundan başqa, mən bu göyərçinlərin başçısıyam. Özümə borc bilirəm ki, Öncə onların səadət və rahatçılıqlarını təmin edim. Çünki rəhbər gərək xalqın yaxşı və pis günlərində onların yanında olsun. Sadəcə xoş günlərində yanlarında olmaq deyil, çətin günlərində də dərdlərinə şərik olmaq lazımdır. Mən səndən xahiş edirəm, əvvəl dostlarımı azad et. Sıçan dedi, Afərin, həqiqətən də bir başçıya layiq olan davranış budur. Sənə halal olsun ki, başçı adına layiqsən. Beləliklə, sıçan tez bütün ipləri çeynəyib ayırdı və göyərçinlərin hamısını azad etdi. Hamılıqla sevinib şad oldular. Sonra bir-birləri ilə sağollaşıb ayrıldılar. Qarğı bütün bu baş verənləri qıraqdan izləyirdi. Bu hadisələrdən özü üçün bir neçə dərs çıxartmışdı. Sizcə, qarğanın özü üçün çıxartdığı dərslər nədən ibarət idi?